nəfəsə gəlirsən, nəzərə gəlirsən, toy xərclərim heç kimə açıqlama. Yox, həyatı boyu. İyun ayında, iyun, 6-cı ay. Türklər demiş Haziran ayı, mənim dünyaya gəldiyim ay. Azərbaycanca hansaydı? İyun ayında. İyun ayı, deyirəm 6-sı. 6-cı ay yəni. O ay toy olacaq. İyun ayında. Onda mən qoy bir dənə sevdim də. Hə? Əkizlər bürcü. Toy olacaq, bəli. Toy, ha, qoy deyim də mən onda sənə bir dənə söz. De, de, de. Nə yaxşı ki bu dünyaya gəldin, zavrum. Amma biz onun düz-düzünü görmədik, səsini də eşitdik. Bəli. Nə qədər sevgilərinin nə qədər çox olduğunun şahidi də oldu. Amma indi küsmüşük. Telefon əlindən düşmürdün, niyə? Dedi küsmüşük. Niyə küsmüşsüz? No, bir balaca diqqətsizlik eləyib, bir damcı. Yazdı 24 saat sizə yığdı yanımızda. Yo, yo, elə deyil axı. Doğum günü üçün nə alıb sizə? Bilərəkdən. Doğum günüzə nə alıb sizə? Əli yəqin ona doğum günü mənə nə alıb? Bizdə maddiyyat yoxdur. Bir hədiyyə olmalı. Yo, yo, o mənim üçün ayağımın altına dünyalar da atar. Bu belədir. Amma mən onu onun üçün, onun mənim üçün ən böyük hədiyyəsi onun anasının qarşısında baş əyirəm ki, onu dünyaya gətirib. Atasına can sağlığı arzu edirəm ki, hə, onu, hə? Bir damcı bilir ki, bu şeydən mənim xoşum gəlmir. Onu bir dam onu elədi orada və sonra da boynuna almır. O gözləyir, mən zəng eləyəm, mən gözləyirəm, o zəng eləsin. Amma heç ikimiz də zəng eləməyək, belə qalsın. Aa, yox, toy yaxınlaşır, hara zəng eləmirsiniz? Toy günüdür, əl çalır. Ay Mətanət xanım, mən bir Elnarə xanıma demək istəyirəm, deyə bilərəm iyun haqqında. Olmaz. Baş üstə. Amma suallarımıza bax qalsın. Sən nə bilirsən iyunda mənim toyumdur, başqa toydur. Cəmat, bax öz istəyir. Yo, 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 bir dənə qulaq asın mən. İyun ayında toy var. Amma necə? Amma necə? Nə cür? Kim? Nə? Harada? Zahar, amma mən bir sənə necə toy istəyirəm. Belə də özümüz... Mən özüm eləyəcəm sənin toyu. Can, az mən bacıma bax da. Özdə yurtda. Özüm eləyəcəm yurt hazır olsun. Özdə bilirsən harada. Bəli. Bəli. Birinci sən... Mənim oğlum nədir? Birinci sən toyumu salacam ona.